Yaşat fondu yaralanan şəxslərin müalicə xərclərinin qarşılanması və şəhidlərimizin ailə üzvlərinin tibbi ehtiyaclarının ödənilməsi üzrə işləri davam etdirir. Qazi Qurban Ələkbərli Yaşat fondu tərəfindən müasir eşitmə aparatı ilə təmin edilib. Şəhid Kamran Qasımovun anası Nailə Qasımovanın, Teymur Həsənovun atası Mahal Həsənovun əməllət xərcləri, Valeh Bədəlovun atası Vahid Bədəlovun isə müalicə xərcləri fond tərəfindən qarşılanıb. Xatırladaq ki, Yaşat fonduna müraciət prosesini daha da asanlaşdırmaq, mütəmadi hesabatlar təqdim etməklə şəffaflığa nail olmaq məqsədi ilə yaşat.gov.az portalı istifadəyə verilib. Son məlumata görə ziyarət olunan şəhid ailələrinin sayı 2745, müraciəti qeydə alınan yaralıların sayı 288, öhdəliyə götürülən şəxslərin sayı 2021-ci il yanvarın 5-dən fevralın 5-inə qədər 1960 Ziyarət olunan şəhid ailələrinin və yaralıların ümumi sayı 11847 nəfər olub. Fonda müraciət istiqamətləri üzrə məhşət şəraitinin yaxşılaşdırılması 38,37%, tibb xərclərinin ödənilməsi 37,18%, borc öhdəliklərinin qarşılanması 16,64%, təhsil xərclərinin ödənilməsi 1,45%, digər şəxslər isə 6,36% təşkil edir. Müraciətlər üçün Yaşat fondunun 8110 çağrı mərkəzi fəaliyyət göstərir.